Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən sosial dəstək tədbirləri çərçivəsində vətən müharibəsi qazilərinin mühərrikli, təkərli oturacaqlarla təminatına başlanılıb. İnşallah dediklərinə görə ayaqla da, əllə də olacaq. Bugün Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin protez, ortopedik istehsalat və rehabilitasiya mərkəzində vətən müharibəsində yaralanan qazilərimiz Abdullah Abdullayev, Zamal Alxasov, Natiq Salahov, Vüqar İbrahimov və İntiqam Əkbərov mühərrikli araba ilə təmin edildi. Yeni təkərli oturacaqlar mühərrik əsasında işləyir və əlilliyi olan şəxslərə kənar şəxsin köməyi olmadan sərbəst hərəkət etmə imkanı yaradır. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin sədri Cavid Əbdülqədirov bildirdi ki, son 2 ildə 11 rehabilitasiya və sosial xidmət müəssisəsi istifadəyə verilib. Qazilərimizə keyfiyyətli rehabilitasiya xidmətləri göstərilməsi üçün müasir infrastruktur yaradılıb. İlkin mərhələdə ölkəmizin ərazi bütövlüyü ilə əlaqədar əlilliyi olan şəxslərə, sonrakı mərhələdə isə digər əlilliyi olan şəxslərə mühərrikli arabalar təqdim olunacaq. Vətən müharibəsi bugünkü gündə 5 qazimizə artıq bu 50 olan şəxslərdir və müharibə 50 kimi, qazili kimi onların 50-liyin təyinatı aparılıb. Növbəti bütün təyinatlarda 50 meyarlarına uyğun olaraq bütün Qarabağ qazilərimiz və digər qrup kateqoriyalarımız təmin ediləcəkdir. Elektron araba və digər rehabilitasiya vasitələri ilə təmin olunan vətən müharibəsinin qazilərindən artıq 15 yüksək texnologiyalı protezlə də təmin olunub və digərləri üçün də nazirlik tərəfindən xarici ölkələrdən əl və ayaq protezlərinin sifarişləri verilib. İki ayağımı minamyotla vurublar, iki ayağımı itirmişəm dizdən yuxarı. Sağ olsun dövlətimiz məni protezlə də təmin edib, bugün arabayla da təmin edib. Çox sağ ol, çox rahat. Çox yaxşı, ürəyimiz istəyən kimi hərəkət də eləyə bilirik. Oldu ki, yəni çox gözəl bir qurğudur belə deyək. Yəni köməklik eləyir də, əziyyət vermir adama. Protez ayaqlarla bağlı vaxt verilir. Bəli, inşallah sifariş verilib gəlməyin gözləyirik. Gəlsin, qoyulacaq inşallah. 44 gün döyüşdə olmuşam. 9 noyabr tarixində Qubadlıda vurulmuşam minamyotla. 2 qıçım amputasiya olunub bizdən aşağı. Mən elektron araba ilə təmin olunmuşuq. Çox sağ olsunlar. Bunlar da gəlməlidir, protez ayaq da gəlməlidir, inşallah. Agentlikdən o da bildirildi ki, post-müharibə dövründə 210 qazi 1220 rehabilitasiya vasitəsi ilə təmin olunub və proses qarşıdakı aylarda da davam edəcək. Rəşad Vəkiloğlu, İsa İsmailov, Space Xəbər. Çox sağ olun dövlətə, aidiyyatı qurumlara təşəkkür filan edirlər bizim qazilərimiz, amma bizim hamımız onlara təşəkkür etməliyik. Yəni, dövlətin ərazi bütövlüyü uğrunda vətəndaşlarının o natamamlıq kompleksindən qurtulmağı uğrunda öz bədənlərinin üzvlərini itiriblər və bizim hər birimiz, başda da dövlət onlara borcluyuq və onların bundan sonraki həyatlarını, yəni əvvəlki qədər olmasa da, imkan daxilində rahat və komfortlu keçirmələri üçün hər şeyi etməliyik. Bu baxımdan deyirəm ki, onlar təşəkkür edirlər, onların böyüklüyüdür, amma onlara biz minnət borcluyuq, yəni ömürlərinin sonuna qədər yox ha, əbədiyyən.